Həyatım, nə oldu sənə? Niyə belə bir kefsən? Açıq səbəbdən sual vermək istəyirəm. Yəni bu mənim üçün çox vacibdir, bunu bilməliyəm. Hə, de. Amma incimə də məndə, xahiş edirəm. Həyatım, nə incimək, de. Sənin məndən əvvəl neçədən sevgilin olub? Nə oldu ya? Yəni incimə də, xahiş edirəm. Mən prosto bu sualı bilmək istəyirəm də, cavabı mənə çox vacib. Bir dənə cavab verəcəksən, fisioda xahiş edirəm, incimə məndən. Yaxşı da, fisio, unut. Yadından çıxartdan bunu, xahiş edirəm, fisioda, fisio. Yaxşı da, bir dəqiqə deyəndə sayıram axı. 59, 58, 60... 60 dənə sevgilin olub məndən əvvəl. Hədi, onlardan sevgilin olmuşam. Sabir, onlardan sevgilin olmuşam. Sevgilin olmuşam? Hə, amma 4 dəfə ərdə olmuşam. Ey Sabir, bütün oğlanlar hamımız elə eyni sözü.